Qlobal bazarlarda qızılın bir unsiyasının qiyməti 2060 dolları ötüb. Bu bahalaşma ölkəmizdə də hiss olunur. Xüsusilə qızıl məmulatlarının satışında. Satıcılar deyir ki, ötən ilə müqayisədə qiymətlərdə xeyli fərq var. Dünya bazarında qızılın unsiyası qalxdığına görə qızıl hal-hazırda qiyməti qalxıb. İtalya qızılı, Türk qızılı, başqa Ərəb qızılı, bütün qızıllar qalxıb. Ən çox bugünkü gündə müştərilərimiz Türk qızılı alırlar. Həm qiymətinə görə münasibdir, həm də Türk qızılı daha çox incə müasir modellərə malikdir deyə ona görə indiki xanımlar ancaq zərif modellər alır. 585 əyarlı qızılın qramı 90-95 manat dəyərində. İtalyan qızılı kimi tanınan 750 əyarlı qızıl 110-130 manat arasında satılır. Qiymətlər zərgərlik məmulatlarının modelindən, çəkisindən və əyarından asılı olaraq dəyişir. Bu da qiymətə uyğun olaraq, paralel olaraq, hektar 5 qalxanda 750-də qalxır, onun böləndə elə bir 1.28 kapsenti var, o ona uyğun qalxır. Dəsə, əhalinin maraq dairəsində olan ən çox, bəli, xalxın ağzına düşüb bu İtalya sözü, ona görə bu 750 proba daha çox meyil var. Qiymət artımı müştəri sayını azaldıb, elə çəkiliş zamanı da qızıl bazarında alıcı qıtlığı yaşandığının şahidi olduq. Ekspertlər qızılın bahalaşmasını müxtəlif səbəblərlə əlaqələndirirlər. Fed faiz dərəcələrini azaltmağa başlayanda artıq dolların gəlirliliyi aşağı düşür, dolların qiyməti aşağı düşür və bu da dividend gətirməyən aktivlərə marağı artırır, o cümlədən qızıla marağı artırır. Digər bir məqam qızılın risksiz aktiv kimi, xüsusən gərgin məqamlarda investorların almağa çalışdığı aktiv olmasıdır. Nəzərə alsaq ki, yeni il ərəfəsində ən çox alınan hədiyələr sırasında qızıl zinət əşyaları da var. Qiymət artımı bu seçimdə düşünməyə vadar edir. Ekspertlər isə qiymətlərin 2024-cü ildə bir qədər də artacağını proqnozlaşdırır. Sədaqət Süleyman, Faris Səlimov, Telesəhər.